Salam, hər vaxtınız xeyir olsun. İştirak hissəni tapmaq üçün tərəfi 4 sm kvadratın daxilində daxilində dairə çəkildiyi üçün verilmiş dairənin radiusu kvadratın tərəfinin yarısına bərabər olacaq. Onda eyni zamanda verilmiş daxilə çəkilmiş kvadratın özünə də eyni radius olduğu üçün burada da eyni radius olduğu üçün bu radiuslar bərabər olacaq. Ondakı verilmiş daxildəki kvadratın sahəsini, yəni diaqonal asıl düsturu d kvadratı bölünsün 2 olduğu üçün d kvadratı bölünsün 2 olduğu için. Onda 2'nin kvadratları darsa 4'ün kvadratı bölünsün 2 şeklinde olacak. O da bərabərdir 8 olacak. Onda ikinci bir məsələ verilmiş bu böyük kvadratın sahəsini tapmaq lazımdır. S kvadrat bərabərdir 4'ün kvadratı, o da bərabərdir 16. Əgər dairənin radiusu 2 olarsa, onda S bərabərdir, S dairə bərabərdir pi r kvadratı. O da bərabərdir. Pi zaten 3 verib, radius da 2 verib, 2'nin kvadratı. O da bərabərdir 12 olacaq. Onda ştrixlənmiş hissələri, bu hissələri tapmaq istəyiriksə, onda kvadratın sahəsindən S ştrix bərabərdir S kvadrat çıxılsın S dairə. O da bərabərdir 16 çıxılsın 12. O da bərabərdir 4 şəklində olacaqdır. İndi verilmiş bu ştrixlənmiş sahənin, bu ştrixlənmiş sahənin cəmini istəyir bizdən. Onda S ştrix K plus S ştrix bu dairə, o da bərabərdir 8 üstünə gəl 4. O da bərabərdir 12 şəklində olacaqdır. Cavabımız olacaq A variantı.